Bitcoin sözündeki coin, yəni sikke sözü, insanların nəsillərdir işlətdiyi metal pul kimi səslənir. Ancaq Bitcoin və digər kripto valyutalar rəqəmsal valyutadır. Bitcoin ilə transaksiya edəndə heç bir fiziki əşya əl dəyişmir, sadəcə olaraq kod bitləri dəyişir. Bəs o zaman Bitcoin necə istehsal olunur? Bitcoin miningi nə deməkdir? Kripto valyutalar transaksiyaları qeyd etmək və yoxlamaq üçün blockchain kimi tanınan sistemdən istifadə edirlər. Blockchain rəqəmsal mühasibatlıq dəftəri kimi qeydlərin toplandığı bir yerdir. Ancaq məlumatların bank kimi bir yerdə toplanmasının əvəzinə, blockchain bir çox istifadəçi arasında bölüşdürülür və onlar həyata keçirilən hər bir transaksiyanı görə bilirlər. Bitcoin blockchaini belə işləyir. Yeni transaksiyalar həyata keçirildikcə və blockchain yeniləndikcə, şəbəkədəki hər kəs sistemin təhlükəsizliyini təmin etmək üçün eyni məlumatı alır. Hər bir yeni transaksiya blokdakı digər yeni transaksiyalara ilə qruplaşdırılaraq blockchain-ə əlavə edilməyi gözləyir. Bu, mining kimi tanınan prosesin başlanğıcıdır. Minerlər, yəni şəbəkədə kifayət qədər hesablama gücünə malik istənilən istifadəçilər yeni əməliyyatı ilk yoxlamaq və həmin bloka xas kriptografik tapmacanı həll etmək üçün bir-birləri ilə yarışırlar. Buna hash, yəni həmin bloka xas olan çox uzun rəqəmlər və hərflərdən ibarət kodu tapmaq daxildir. İşin sübutu kimi tanınan bu tapşırıq o qədər mürəkkəbdir ki, yalnız sınaq və səhv yolu ilə həll oluna bilər. Bunun üçün isə böyük kompüter gücü tələb olunur. İşin sübutu blockchain-i saxtakarlığa qarşı qoruyan bir üsuldur. Heşi tapandan və transaksiyaları yoxlayandan sonra yeni blok artıq zəncirə əlavə oluna bilər. Müvəffəq olan bir miner gördüyü işə görə Bitcoin ilə mükafatlandırılır. İndi miningin böyük bir hissəsi xüsusilə bu iş üçün hazırlanan böyük data mərkəzləri tərəfindən görülür. Bu mərkəzlər ferma adlanır. Mining fermaları çox böyük miqdarda enerji istifadə edirlər. Bir hesablamaya görə bir bitcoin-i hasıl etmək üçün ABŞ-da orta hesabla bir evin 74 gün ərzində istifadə etdiyi qədər enerji tələb olunur. Bitcoin bir ölkə olsaydı, enerji istehlakı 106 milyon əhalisi olan Misirdən bir qədər aşağı olardı. Bitcoin-dən əlavə 2000-dən çox başqa kriptovalyuta sistemi var. Onların bəziləri sistemlərinin təhlükəsizliyini təmin etmək üçün enerjidən asılı miningdən başqa üsullardan istifadə edirlər. Enerji istehlakı problemini həll etmək istənilən rəqəmsal valyutadan gələcəyi üçün mühüm olacaq.